Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin vəzifəli şəxslərinin xüsusi rütbələr üzrə maaşları artırılması nəzərdə tutulur. Bu, dövlət vergi orqanlarında xidmət haqqında əsasnamədə dəyişiklik edilməsi ilə bağlı qanun layihəsində əksini tapıb. Yenilənəcək əsasnaməyə əsasən, həqiqi dövlət vergi xidməti müşavirinin xüsusi rütbə maaşı 60 manatdan 200 manata, birinci dərəcəli dövlət vergi xidməti müşavirinin xüsusi rütbə maaşı 54 manatdan 180 manata, ikinci dərəcəli dövlət vergi xidməti müşavirinin xüsusi rütbə maaşı 51 manatdan 160 manata, üçüncü dərəcəli dövlət vergi xidməti müşavirinin xüsusi rütbə maaşı 48 manatdan 145 manata, baş vergi xidməti müşavirinin xüsusi rütbə maaşı 45 manatdan 130 manata, vergi xidməti müşavirinin xüsusi rütbə maaşı 42 manatdan 115 manata, kiçik vergi xidməti müşavirinin xüsusi rütbə maaşı 39 manatdan 100 manata, birinci dərəcəli vergi müfəttişinin xüsusi rütbə maaşı 36 manatdan 80 manata, ikinci dərəcəli vergi müfəttişinin xüsusi rütbə maaşı 33 manatdan 65 manata, üçüncü dərəcəli vergi müfəttişinin xüsusi rütbə maaşı 30 manatdan 55 manata çatdırılacaq.